Azərbaycanda pandemiyə ilə əlaqədar 190 manatın verilməsi haqqında qərar Nazirlər Kabineti tərəfindən qəbul olunur. Pravda.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelindəki Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli rəqəmsal məşğulluğa keçid və aktiv məşğulluq tədbirləri 2021-ci il üçün hədəflər mövzusunda keçirdiyi mətbuat konfransında deyib. O qeyd edib ki, sərt karantin rejiminin davam etdiriləcəyi təqdirdə 190 manatın verilməsi də davam etdirilə bilər.